Prezident İlham Əliyevin təsdiqlədiyi regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq Xacıqabul rayonunun Qızılburun və Qarasu kəndlərinin içməli su təchizatı yaxşılaşdırılır. Qızılburun kəndinin əhalisi uzun illərdir içməli su çatışmazlığından əziyyət çəkib. Vaxtilə kəndin bir hissəsinə Kür-Bakı magistral kəmərindən su verilib. Lakin mərkəzləşdirilmiş su şəbəkəsi olmadığından sakinlər fərdi çəkilmiş xətlərdən istifadə edib. Tikinti qaydalarına və texniki normalara cavab verməyən, bəzi hallarda bir neçə həyətin sayından keçən xətlərlə sudan normal qaydada istifadə etmək mümkün olmurdu. Bu kətdə boruların köhnə olmağına əlaqədar kət su qıtlığı var idi. Cəmaət çox əziyyət çəkirdi. Yəni suyun demək olar 70% çöldə idi. Bəzi adamlar yay mövsümündə maşınla su alırdılar. Su borusu köhnəsi ilə təzəsi yenilənir və inanıram ki, Qızılburun kəndində su problemi yığışacaq. Kür-Bakı magistral kəmərindən qidalanan Qarasu kəndində də mərkəzləşdirilmiş paylayıcı şəbəkənin olmaması, fərdi xətlərin isə yararsız hala düşməsi kəndin su təminatına ciddi çətinlik yaradırdı. Turbala demək olar ki, çürük çürümüş, suyun gələn hissəsi bir hissəsi çölə axdığından, eyni zamanda kənd arası çəkilişlər, hər kəsin özü bildiyi kimi çəkdiyindən bu kənddə möhkəm su problemi var. Əsasən də bu kəndin ən böyük problemi bir dərə sudur. Bütün bunlar nəzərə alınaraq Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən Qızılburun və Qarasu kəndlərində içməli su layihələri həyata keçirilib. Qızılburun kəndinin mövcud su təchizatı sisteminin yenidən qurulması məqsədi ilə Kür-Bakı su kəmərindən 3 kilometr magistral su xətti çəkilib. 13 kilometr kənd daxili paylayıcı şəbəkə qurulub və 250-dək ünvana birləşmə verilib. Növbəti mərhələdə hər abunəçi sayğac da təmin olunacaq. Qarasu kəndində isə layihənin icrasına yeni başlanılıb. Layihəyə əsasən kənddə 3 kilometr magistral su kəməri, 27 kilometr paylayıcı su şəbəkələri tikintisi planlaşdırılıb. Yeni yaradılan şəbəkədən 470 ünvana birləşmə verilərək sayğaclar quraşdırılacaq. Burada da xətlər uzun müddət istismar olunduğundan əhalinin su təminatında ciddi çətinliklər yaranırdı və biz də bu işlərin icrası ilə, yəni bu kənddə də mövcud problemin aradan qaldırılması mümkün olacaqdır. Burada həm də böyük həcmdə su itkiləri mövcuddur ki, bu da yeni şəbəkənin və sayğaclaşmanın icrası ilə bu problemlər aradan qaldırılacaqdır. Bu layihələr hesabına Qarasu və Qızılburun kəndlərinin 4000-dən çox sakini dayanıqlı və keyfiyyətli içməli su ilə təmin olunacaq.